Yoldaş Falkonik, Nymfa yine de ses vermeye başlayıp... O yine de rəqəmli kodla danışır. Bəli, rəqəmli kodla. Rabitə əvvəlki kimi bu dəfə də bir tərəfli. Radiogramları göndərən cəsus şübhəsiz bilirdi ki, bizim radioplengatorlarımız onların siqnallarını qeyd edəcək. Eləsə, niçin onlar ələ keçirdilər məlumatı radiola vermirlər? Dalbadal dərman tələb edirlər. Zəhmət çəkib baxın, mənə elə gəlir ki, burada toru oxşar zəif iz var. Bəli, xayiş edirəm onun yuxarı hissəsini tozlaşdırın. Oranı. Bəli, məhkəmə ekspertizəsi institutundan danışırlar. Yoldaş Balkonik, sizin müayənəyə göndərdiyiniz cədvəllərin vərəqələrində ekspertiza nəticəsində 5 barmağın izi tapılmışdır. Bəli, özü də sağ əl, toracı ilə. Bilirsinizmi, barmaqların izi qadın barmaqlarının izinə oxşamır. Tez göndərim bura. Sağ olun.